birincisi zəmzəmli öşə vaxtda yox olub getgən idi zəmzəm. Əbdülmüttəliblərinin qamanası da zəmzəm yox olub getgən idi. Oranın yan bilinməz, heç kim bilməz. Lakin hər yıxdan eşitgənləri var idi, İsmail Aleyhisselam gəl, Allah zəmzəm çıxar gələn deyilən xəbər var idi, xalas. Lakin umumən zəmzəm yoxsa heç nəsi yox. Şündə Əbdülmüttəlib bir günü hicirgə gələdi və şu hicirgə gelib dəm aldı. Hicirini biləsələr, Kəbənin yanında nə tikinə, nə var, adam boyu qılıngan, adamın yarı boyu qılıngan, bundan nə tür? Öşəcək hicir deyilən. Öşəcək gələdi də Əbdülmüttəlib dəm aldı. Dəm aldı yazsa bir tüş görədi. Tüşü də ihfir Tayyibə deyil. Tayyibə en pah taz əcayını kəvələ gəlin deyilən xəbər olur. Və mə Tayyibə deyil. Bu en pah Tayyibə nə deyil? Deyəndə bu var gedir. Eyin yerdəsi yenə uxlasa, yenə tüş görə. Tüşüdə ihtir bərrədi. Bərrədi yəni, əl-xəyir və təhara, en pah, en xəyir, yaxşılıklı kəvələdi. Deyəndə, nümədir bu bərrədi isə yenə uxlan ki. Üçüncü günü yenə tüş görədi, ihtir mədmunədi. Mədmunə, mədmunədi. Mədmunədi yəni, əşşəy, qaliyə, nəfisə, iş, bunu qırmaq qiyməti yox. Cüdəyəm, qırmaq baxa, nəsəl, şunu kəvələ deyil. Bu nümədür məqnunə, qırmaq baxa, nəsəl, nümədür özü deyəndə yenə bulmaq deyil. Dördüncü günü, ihfir zəmzəm, zəmzəmini kəvələ deyil. Dördüncü günü. Dördüncü günü zəmzəmini kəvələ deyəndə, bu zəmzəm nümədür, qəyərdə bu deyil, soray. Sonra gəndə, lə tənzif əbədə deyil. Bu, heç qaçan qurub getməliyən su deyil. Zəmzəm, heç qaçan qurub getməliyən su. Lə tüzəm deyəni, o qarı çıxırı yetişib olmalıyən və bu, bütün hacilərini suvarla deyən su deyil, tüşlə görə. Bütün hacilərini suvarla deyən su. Bu, deyilib, o eşəkdə bir qan var cay var deyilib, eşəkdə bir tezəklər türgən cay var deyilib. Şu yer yaparsan deyilib, bir ayağıda artıqlar quş qıbdı deyilib. Və şu quşunu yanına kesən deyilib, şu yerdə çümərlərinin üyəsi var deyilib, şunu yanına mükəvələ. Məqam mənim bu. Məqam belirəm. Oradan duradı da müxtəlif, Əbdül müxtəlif. Oradan duradı da nəməsini aladı da, kirtmanını aladı da həncəyi var. Müxtəlif, Əbdül müxtəlif şu vaxtda fəqət kirtmanında bittə oğlu var. Haris deyən oğlu var. Əbdül müxtəlifdir, bittə oğlu var. Haris deyən oğlu var. Həncəyi gələt də həlimin kəvləyib. Atalı balı kəvləyib. Kəvləyib də, Ən cavabdan ki, qarası öşə qudub ağızı açılar. Qudubdan ağızı açılar da su çıxar. Su çıxgəndən ki, Əbdülmüttəlib baxır, Allah-u Əkbərdir, baxır. Baxır gəndə, Qurayşliklər bu yada oturgənlər törədə etədi, bittə nəsə gəbi, yetdiyə o deyil. Bittə nəsə qapdı bu deyil də gelişək. Şunə kilsə, əlini su çəkmə, qulaq qulub çıxdırıb. Törədə etədi, ey Əbdülmüttəlib, bu su fəqat senin kirməz, bizim həm haqqımız var deyil. Deyəndə Əbdülmüttəlib edədi, bu suda sizlərin haqqınlar yoxdur. Bu su məngə xaslandı, Allah məngə görsək törtdür və mənə bugün məngə məqamını hıldırdı. Mən bunu tapdım, bu su məni gedir. Qurayşilər edədi, yox. Suda bizim həm haqqımız var, çünki bu, bizim dələlərimiz olayan, babamız olayan, İsmail Aleyhisselamın qalayan su, zəmzəm, bugün bizim həm haqqımız var. Xulləs, bunları kirişanına qaldı. Xulləs, bunları kirişanına qaldı. Geliş ama geldin ki, eydedi, ortamızda kazı, hakem yükseldiniz. Eydedi, neydi dedi? Biz, Şam şehrinde iki hafta bir kazı buradı. Bazılar kazı bilmiyor dedi, adam dedi, kurulası, bana bu senin bütün yüzünüzü buraya. Şunu almaya var mısın işte? Müddelib, Abdülmüddelib özünün oğlu harisini ve özünün Abdülmennaflı'nın hake ülkelerini yığadı. Bunlar bir Cemaat buladı, Kureyşliler bir koda cemaat buladı, karvan, Şam'a kadar yol yürüdü. Yolda gidiyorken de Abdülmüttalib'in karvanı denilendi, suyu batamam tükeydi de çankat ölümge yakın oldu. Nerede Kureyşliler dediler, az yine su kalır. Su verirler deyse onlara dedi, yok biz veremeyiz su. Çünkü ağzı sizlere verip bağlayan olsa suyumuzdu, özümüzden genç çankat falanız ölemez. Biz veremeyiz dedi. Deyəndən ki, Əbdülmüttəlib əyətədə indi oturamış şöyə. Həməmiz deyildi, indi bəri səhrada öləmiz, susuz öləmiz indi. Bu, çöl, biyabanda susuz yürüşü mümkünməz. Məşəvə deyildi, indi ölsək, bizim ölümüzünü kuşlar gelir,
vahşiler gelip girip gitmesin, hemmemiz dedi özümüzü, görümüzü takabiliriz. Ölgen adamın ikanımızda, kanyanımızın da tıp baktı üstüye, ne? Bir iki tane tıp baktı. Şunu yapalımız dedi. En akıllı ölgen adam, neydi bu adam bir işini gömmedi. Ama dedi, bir adam hem melekini kuşlar o hayvanlar yiyenler göreceksedir, bitti adam için yiyen yaşlı dedi. Bunlar her mesin kavlaşı oturuşa dedi, ölümlü bitti. Biz öğrenmiş bol bir programda Abdülmuttal Keyin Eyte Tohtay'la başka fikir geldi. Yeni dedi bu bir cahada oturup alıp dedi ölümüşte oturgenle bu acizlik dedi. Hareket kalaylık yetken yerimiz geçe var böyle dedi. Mümkün aldığımızda rahmetsiz çıkıp kalar dedi. Degen de toga ettiğin yetken yerimiz geçe varamız dedi de hemen oradan durar. Turgen'de Abdülmuttal tüyesini tur uzar. Tüyesini tur uzgenle tüyesinin kadamını tergiden su çıkar. Abdülmuttal'ın tüyesinin kadamını tergiden su çıkar. Bulak, çeşme, bulak dolu su çıkar. Şimdi her anlaması kursan bulup aleyhinden içir, nümelere get doldurur. Neşlere get doldurur. Doldurken de hani bu Kureyşikler eydedi ey Abdülmuttalip deyiz. Hakikaten şimdi biz Şam'a, aleyhine kazan almaya başlayacak Hazret Kamer dedi. Bu zem, bu suyun şundayı sakralarda senge hasta çıkarken Allah, zemzelini hem senge hasta çıkarken, bu seni gidiyor. Zemzemle hem seninle hasta çıkar gereken bu seninki değil de şu yerden hem mesaj kayıtacak. Bu Müttalip, Abdülmuttalip'ni Peygamber Aleyhisselam'ın babalarına sekin sekin Peygamber Aleyhisselam'ın hanedanına verilirken mucizeler, karamatlar. Demek şu hanedanına verilişinin sebebi adamların bir gözü kette bir karakter. Bu hanedanın bir acayip nesneler bugün, bu hanedanın bir nesne buluş mümkün, bu hanedandan peygamber çıktı desem, dürüst diye aradıyken hanedandılık Allah Allah peygamberken. Dediniz mi? Abdülmuttalip'te haslar zemzemini çıkarıp, çölü bir yabandan suyu çıkartışlığı, Abdülmuttalip kim edi? Müşrik edi, Abdülmuttalip mutlaka ibadetlerdi. Bu kerameti insan nesil değil. Lakin Allah Teala şunu çıkartışlığı, peygamber için tayar geldi. Gelecekte gelen peygamber, bütün Arap'lar bu neyse, bu tarihte yazılıp kalıştı ki şu vakitte bütün yeryüzüye tarifeyen idi bu kadar. Adamlar her mesaj işte, Abdülmuttalip'te şuna kalıptı diyen neyseler bilen kütüp durken zamanda peygamber Aleyhisselam dünyaya gelişi yedi.